Hər vaxtınız xeyir olsun gənclər. Söhbət puldan gedən videolarımıza qaldığımız yerdən davam edirik. Bugün sizə özümün də istifadə etdiyim və buradan pul qazandığım bir mining saytını paylaşacağım. Saytımız yeni açılıbdır. Təxminən bir gün falandır. Maksimum 2 gün olar yəqin ki. Baxın, belə göstərəm sizə. Homebar Game Small belə bir uzun adı var. Mən bunun linkini verəcəm videonun altında. Elə oradan birbaşa sayta giriş eləyə bilərsiniz. Ümumiyyətlə, bildiyimiz standart mining saytları kimidir. Mən yenə videomuzun daxilində hər şeyi deyəcəm siz sonuçta. Aramızda əgər bilməyənlər varsa bu tip saytları rahatlıqla öyrənə bilərlər. Pul qazanmaq, pul çıxarmaq falan hamısını izah edərəm sizə. Deməli, ilk olaraq onu deyim ki, saytda yeni hesab açan zaman sizə 50 dollar bonus verir. Yəni, balansınızda 50 dollar olur. Daha sonra bu pulun üstünü biraz artırıb, müəyyən mining paketləri var. Məsələn, VIP 1, 2, 3, 4 belə artır. Baxın, belə göstərim. Bunları alıb gündəlik pul qazana bilərsiniz. Mənim burada gündəlik qazancım haradasa 27 manat falandır. Ortalama 26-27 manat. Amma burada minimum qazanc belədir ki, elə bil, sayta giriş elədiniz, hesab açdınız, balansınızda olur 50 dollar pul. Üstünə 10 dollar da qoyub, 60 dollara baxın, bunu ala bilərsiniz. VIP 1-i. Və onun gündəlik qazancı, baxın, 2.50-dir. Yəni, 2 dollar 50 sent gündəlik qazancınız olur sizin. Məsələn, mənim burada hal-hazırda istifadə elədiyim, baxın, budur. VIP 2, gündəlik qazancı 15 dollar 60 sent. Bir dəqiqə işarə eləyim. Onunla çıxarış eləyində görərsiniz bunu. Yəni, demək istədiyim odur ki, siz sadəcə 10 dollar qoyub ala bilərsiniz. Və yaxud, məsələn, ikinci paketi var 110 dollar dəyərində, məndə olan. Deməli, 60 dollar verirsiniz, toplam balansınız olur 110 və bunu alırsınız. Gündəlik qazancınız da olur 15 dollar 60 sent. VIP 3 var, dəyəri 210 dollar. Yəni, məncə, maksimum VIP 3-ə qədər ala bilərsiniz. Da yoxsa gəlib bura belə 1000 dollar, nə biləyim, 2000 dollar falan qoymaq biraz məntiqə uyğun deyil. Yəni, elə çox pul qoymayın bu tip saytlara. Maksimum 100-150 dollar belə. Yəni, mən yenirim, yatırım tövsiyəsi vermirəm, sadəcə özüm istifadə edib paylaşıram deyə. Yəni, siz baxın, ağlınıza batsa istifadə edərsiniz. Yəni, mining saytlarında həmişə risk olur. Bu riski gözə alın, sonra yatırım eləyin, əgər istifadə edəsinizsə. Deməli, gəlin, indi lap mən buradan pulumu çıxarış eləyim. Birinci nə eləməlisiniz siz? Tutaq ki, gəldiniz sayta hesab açdınız, balansınızda 50 dollar var. VIP 1-i almaq istəyirsiniz. Yatırım eləmək lazımdır. Gəldiniz recharge bölməsinə. Baxın, iki cür yatırım olur. Tron, TR20. Yəni, OST şəklində, bir də Tron Coin şəklində. Məsələn, gəldik OST-yə. Baxın, burada sizə verilən adres kopyalayırsınız. Gedirsiniz binasdan, nə bilim, hər hansısa bir yerdən pulu göndərirsiniz. Pulu göndərəndən sonra bu Recharge Complete, bu yazıya klik eləməlisiniz. Ki, pul təsdiq olsun, köçsün balansınıza. Bu qədər. Və yaxud Tron Coin şəklində. Məsələn, 10 dollarlıq Tron Coin göndərmək üçün gəlirsiniz bura. Adres kopyaladınız, bura göndərirsiniz. Daha sonra Recharge Complete, bu yazıya klik eləyirsiniz. Bu qədər sadə. Pulu göndərdiniz, VIP-ində aldınız. Sonra nə eləmək lazımdır? Baxın, gündə bir dəfə, 24 saatdan bir yəni. Bu task bölməsində sizə belə bir tapşırıq verir. Gəlirsiniz burada, To Complete deyib tamamlayırsınız. Təxminən 5-10 saniyə falan belə bir şey gedir. Və sizin həmin günün pulunu verir sizə. İndi məndə məsələn, VIP 2-dir deyə 2 dənə tapşırıq var idi. Baxın, balansım oldu 125.60. 110 kilitli qalıbdır burada. İndi mənim burada çıxara biləcəyim məbləğ 15.60-dır. Başa düşürüz də yəqin ki. Pul da qazanan kimi çıxarış eləyin. Yəni, qoymayın saytda qalsın, sonra çıxarıram falan. Belə bir şey düşünməyin. Pulu qazandınız, anında çıxarış eləyin. Baxın, indi mənə deyir ki, Tron Coin ikən pulu göndərək, fərqi yoxdur. Bura məsələn, yazdım 103. Bura isə adres. Yəni, mənim binasda olan adresim. Bu arada, mən özüm binasa çıxarış eləyirəm, amma siz FastPay-ə, TrustWallet-ə, Mexcəb, nə bilim, Gate.io, hər yerə çıxarış eləyə bilərsiniz. TRC20, ağı ilə. Yatırmaya gəldik, burada mən seçməliyəm Tron. Təbii ki, TRC20. Gəlib burada yapışdırıram və confirm deyirəm. Əla, deyək ki, withdraw successful. Bu qədər sadə bir şeydir.
İndi təxminən 1-2 dəqiqə pulumuz gəlsin. Ona kimi mən sizə burada, baxın, bizə hər dəfə belə bir çarx verir. Hər dəfə deyəndə sayta yeni giriş eləyəndə verir bu çarxı. Bir də sizin referansınız bura yatırım eləyən zaman. Şeir deyirəm, şeir nə idi? Gəlin çarxı çevirək, sonra onu göstərirəm. Yəni çevirək, görək burada nə verir? 30 sent. Elə həmişə 30 sent, 20 sent belə bir şeylər verir əsasən. Bir də ki, burada ikinci pul qazanmağın üsulu, yəni özümüz yatırım eləməsək də referanslarla pul qazana bilərik. Çalışın referansınız olsun bu tip saytlarda. Bir 5 dənə, 10 dənə yatırım eləyən referansınız olsun ki, qazancınız artsın. Məsələn, belə deyim. Siz burada linkinizi paylaşırsınız kimlənsə, həmin adam sizin linkinizdən hesab açır və sizin referansınız olur. Artıq o bura yatırım eləyən zaman sayt sizə bonus verir. Məsələn, 10 dollar qoysa, sayt sizə 1 dollar bonus verir. Nə bilim, tutaq ki, 60 dollar qoysa, sayt sizə 6 dollar bonus verir. Yəni 10 faizi sayt sizə verir. Ona görə çalışın referansınız olsun, komandanız yəni böyüsün ki, sizin qazancınız da artsın. Belə, bizim baxın pulumuz da gəldi. Binance bəs bildiriş verdi ki, 103 Tron köçürsün hesabınızda artıq təsdiqdə olunubdur. Görürsünüz, yaşıl. Giriş eləyək üstünə. Özünüz də görərsiniz. Baxın, deyir tamamlandı. Yəni bu qədər sadə. Əsasən mən paylaşdığım mining saytları 1-2 dəqiqə ərzində pul verir. Yəni nə qədər ki sayt aktiv işləyir, ödəmə barəsində sıxıntı olmur. Baxın görün, yəni ağlınıza batsa istifadə edərsiniz. Hələ ki yeni açılıbdır deyə məncə yoxlamaq olar. Və burada nəyi göstərmədim mən sizə? Company profil falan olsa özünüz baxarsınız buna. Yəni burada saytın məlumatları falan qoyurlar. Məsələn, necə pul qazana bilərsiniz, VIP paketdə nə qədər qazandırır. Mən də buradakı məlumatlardan falan sizə verirəm bilgiləri. Buna lazım olsa özünüz baxarsınız. Son olaraq da Telegram müştəri dəstəyini göstərim. Saytda tutaq ki, problem olur, nə bilim, şifrənizi unudarsınız və yaxud hər hansısa bir problemlə qarşılaşarsınız. Onda müştəri dəstəyinə yazın, bunlar sizə köməkliyə eləsinlər. Yəni nə vaxt ki, nə qədər ki sayt aktiv işləyir, bunlar da sizə köməkliyə eləyirlər. Belə gənclər, saytımız buydu. Başqa da nəsə bir sualınız olsa yenə soruşa bilərsiniz məndən. Və yaxud dediyim kimi elə saytın öz Telegram dəstəyinə yazın. Onlar sizə daha ətraflı köməkliyə eləyə bilər.